Fəqəni qardaş, hoş gördük səni Bərdəmaşın bazarında. Hoş gördük. Sağ ol, necəsən? Sağ ol, yaxşı olasınız. Nə qədər ki, sənin kanalında izləyicilər var. Hər gün salamlayıram. İstər qürbətdə yaşayan, istər Azərbaycanda yaşayan. Elə izləyicimiz var ki, ikimizin də kanalını izləyir. Allah can sağlığı versin hər birisinə. Bütün Azərbaycanlıların hər birini salamlayıram. Gəlmişəm maşın bazarına. Bakıdan dostumuz gəlib, Fəzi qardaşımız. Allah can sağlığı versin. Qazi qardaşımıza ev tikilir də gedirik. Gözəl işlər gördürsünüz, deyirəm qardaş. Yəni xalqın birliyi sayəsində görürük bu işləri. Göranboy rayonu ərazisində də səfərlərdə. Hə, Göranboyda Qazi Vüsal qardaşımıza ev tikilir. Bakıdan Həci qardaşımız gəlib xeyir dua verə. O evə də yardım eləyəm bütün hər bir kəsə. Öz minnətdarlığımı bildirirəm. Allah hər birindən razı olsun. Sənin də Allah canını sağ eləsin ki, elə bax bu maşın bazarlarında çəkirsən, çəkiliş eləyirsən, zamanat dəyərlənir. Amma bütün izləyicilərin hər birinə bir söz də deyim. Yadınıza bunu saxlayın ki, Nəvai qardaşımız burada kimsə Nəvayə ayda 500 manat maaş vermiş ki, get maşın bazarını çək. Yəni bunun qazancı sizin barmağınızın ucundadır. Xahiş edirəm, bir dənə layiq verəndə, bir dənə layiq verəndə. Yəni biz o layiq bizim üçün belə demək də çörək puludur. Yəni lori dilində deyək ki, çörək puludur. Sizin bir dənə layiqiniz Nəvai qardaşımızın çörək puludur. Xahiş edirəm, video baxarsan, videonu layiq verin ki, Nəvai qardaşımız da ayda heç olmasa oradan bir 305 manat çörək pulu çıxasın da öz üçün. Yox, 1000 manat. Hardadır? Ona görə də o layiq belədir də, yəni sizin bir dənə layiqiniz 7 dənə insanın qarşısına çıxardı, bunda köməklik var. Ondan sonra, məsələn, ayda 5 manat qazanırsa, 6 manat qazanır layiq çox olanda. Layiqində sizə heç bir ziyanı yoxdur. Yəni, istər internet vasitəsilə, istər telefondan fərqi yoxdur. Hətta anonimdir, heç bilinmir kim bəyənir, kim bəyənmir. Kim bilinmir ki, kim bəyənir, yəni, digər şəbəkələrdə bilinir, onun üçün bəlkə də çoxu deyir ki, yox, mən burada layiq verirəm, mənim adım birdən düşər ora. Ona görə də xahiş edirəm, videolara baxarkən mən həmişə izləyicilərdən pul yox layiq istəmişəm. Allah izləyicilərin canı sağ eləsin. Onlar olmasa heç biz bu işdə olmarıq. Sağ olsunlar. Onların sayəsində biz varıq. Canlarını sağ eləsin. Mənim özüm də şəxsən 9 ay qürbətdə yaşadım. Mən onu həmişə deyirəm. Elə qoy, sənin kanalında da qoy, deyəcəm qoy, bilməyənlər bilsin. Qürbətdə yaşayıb Azərbaycana yardım eləyən insanların ürəyi çox böyükdür. Həqiqətən deyirəm. Mən şəxsən mən 55 dərəcə marozda oldum. Amma ürəyim vətənlə döyünürdü. Adam nə var? Allah haqqı mən Rusiyada olanda sənin çəkilişlərinə baxanda az qalırdım o telefonu yeyəm. Deyirdim, qurbanım, eləmi? Allah sizlər var eləsin, xeyrəni qardaş. Uğurlar arz eləyirəm. Qardaşımız da xoş gəlibdi. Onlara da can sağlığı arz eləyirik. Mikrofonu xahiş eləyəm. Yaxın tutgən qardaşımızın səsini yaxşı işləyək. Elə əlmə tutlanır. Bütün izləyicilərimizi salamlayıram. Bütün xalqımızı salamlayıram. Allah xalqımızı xatabaladan qorusun. Nətər deyirlər, Allah bir də məxsusən müharibə göstərməsin millətimizə. Allah taala bu dindar qardaşlarımıza, bütün millətimizə Allah taala nətər deyirlər, ruzu versin, ruzu bolluğu versin. O iki dənə o yetim balaya yiyə çıxsınlar, evi tiksinlər, papağını qoysunlar. Bu qardaş da girsin evində rahat yaşasın. Onu da deyim ki sizə, İmam Sadiq əleyhissalam buyurur ki, sədəqə verən insanın 70 bəlası dala qayıdır. Peyğəmbər deyir ki, sədəqə verən öz əlini öpsün. Çünki onu Allah alır. Allah alır deyəndə bu məcazi mənadadır. Yəni ki, əlindən Allah alır. Allah onu 1-ə 10, 1-ə 10, 1-ə 700 və 700-dən artıq sümbül dənəsi kimi artıracaq. Siz də onu qardaşa köməkli eləyin ki, o da ev eşi sahibi olsun. Allah da sizin görünməyən xata balalarınızı necədir, hifz eləsin, qorusun. Bu qədər, Allah sənə də xeyir versin, əmoğlu, nətər deyələr, Nəvai qardaşımız, xeyir versin Allah sənə, Allah sənə nətər deyələr, işində uğurlar arzulayırıq. Təşəkkür edirəm, çox sağ olun. Həməşə bizim kanalımızda, mən onu deyirəm, qoyla burada da deyim də, yəni, kalxozun layiqin yadına çıxatmıyım. Amma mən demirəm, Allah canlarını sağ eləsin. Allah canlarını sağ eləsin. Layiq verənlərində, verməyənlərində, izləyənlərə də. Belə layiq verənə də ilkindən məsləhət alın. Yəni, o ilkin helə layiq verənə deyir, barmağı qurusun. Belə verin. Uğurlar qardaşım. Sağ ol, qaqa, öpürəm. Yaxşı ol, gülə gülə. Sağ ol, sağ ol. Minnətdarım, var ol qardaşım.